əvvəllər bu yoldan keçirdim, yollar çox palçıqlı idi. İndi yaxşıdır. İndi büyündən yol çək, asfalt çəkiblər. Çox belə adam ürəyi də açılır, səliqəli olub. İşə rahat gedirik, gəlirik. Uşaqlar rahat gedirlər, nəvələr gedirlər, gəlirlər məktəbə. Lənkəran şəhərində küçələrin əsaslı təmiri Təranə Əliyeva kimi minlərlə sakin sevindirir. Milli qəhrəman Etibar Əliyev, şəhidlərimiz Mirxayal Kərimzadə, Anar Səfərov, Samir Allahverdiyevin adını daşıyan eləcə də daha 6 küçə asfaltlanır. Əziyyət çəkirdi, yağış yağanda su olurdu, keçə bilmirdi, sağ olsunlar ki, abadlaşdırıblar. Daha gəlişimiz rahatlaşır da, belə asfalt çəkməklə çox rahat olur. Asfalt işlərindən aparıldığı küçələrdən biri də şəhərin ümumi uzunluğu 800 metrə yaxın olan Azad İsmayılov küçəsidir. Bu yolun özünün tam eni 11 metrə, asfalt hissəsinin eni isə 6 metrə təşkil edir. Asfaltın qalınlığına gəldikdə isə 7 santimetr hündürlüyündədir. Küçədən 7-sinin təmiri artıq yekunlaşır. 3 küçədə isə yol yatağı hazırlanır. Ardınca da yeni asfalt örtük qoyulacaq. Təkcə asfaltlaşma işləri deyil, həm də rayonda, şəhər arasında abadlıq, tikinti, təmir işləri gedir. Səkilərə tamitlər düzülür. İlin sonuna dək Lənkəran şəhərində daha 11 küçənin əsaslı təmiri nəzərdə tutulur. Pərvanə Əhmədqızı, Rəşidə Zülfüqarova, Rövşən Məmmədov, ATV Xəbər.